Həmçinin bir şey də qeyd etmək istəyirəm ki, məşhur Atelye Pumir agentliyinin nümayəndələri orada qısa müddətli missiya ilə gəlmişdilər və mövcud binanı qiymətləndirmişdilər. Hal-hazırda bizim tərəfimizdən mövcud binanın konservasiyası və bərpası ilə bağlı təkliflər hazırlanır. O cümlədən yeni məscidin, o ərazidə yeni məscidin tikilməsinə bağlı təkliflərimizi və layihəni hazırlanır. Yenidən yoxsa qiymətləndirmə nə göstərir? Daşlar görə, salamat daşlar. Daşlar biz təklif edərdik ki, yeni məscid tikilsin, daha geniş ərazidə. Burada ümumi ərazi 50 sota yaxındır, cənab prezident. Və bu bina, köhnə bina, konservasiya olandan sonra həmin məscid kompleksinin içində konservasiyadan sonra qalsın. Baxın, ola bilər ki, əgər bu daşlar, divarlar, əgər belə sağlamdır, bəlkə bunun üstünü belə bağlamaq, onu da eləmək. O təkliflər hazır olanda. Balaca məscid olub, balaca olub, bir mərtəbəli olub. Yəni, minarəsiz olub. O qədər bir böyük olub. Minarəsiz olub. Təkliflərdə o əski divarlar içində qalır. Yəni kompleks kimi yaradılır. Bu əlavə tikili idi. Sovet dövründə ilkin 30-cu illərdə. Bu sonradan əsas bina orada. Burada məktəb olur. Sonra təsərrüfat məqsədləri ilə bu binadan istifadə edirlər. Necə olub belə də bərpa eləmək lazımdır? Necə olub belə də bərpa? Zəngilan məscidi bərpa ediləcək. Mənfur düşmən tərəfindən bu məscid dağıdılmışdır. Zəngilana müharibədən sonra səfər edərkən buraya da gəldim. Mənzərə ilə tanış oldum.
ve bildirdim ki, herkes bunu görmelidir. Bütün beynəlxalq təşkilatlar bunu görmelidir. Ve erməni vəhşiliyini görmelidirlər. Ermənilərə bugün havadarlıq edənlər, bak gəlsinlər, bir də demək istəyirəm ki, görsünlər bizim məscidlərimizi nə günə qoyulur.